Bəli. Təranə Orucovadan danışacağıq. Vaxt gəlib yetişdi Təranə xanıma və Türkiyədə yaşayır bu modelimiz. Modellik sənətini çox sevirəm deyib. Daha nələr danışır? Bakıya gəlib və deyir ki, mən modellik sənətini çox sevirəm. Təbii ki, bu işlə məşğulsa yəqin ki, sevir. Təranə xan, xoş gördük. Xoş gördük. Necəsiniz? Çox sağ olun, çox yaxşı, çox yaxşı. Türkiyədə yaşayırsınız Azərbaycandan gedəndən, yəni ki, orada modellik fəaliyyətlə məşğul olursunuz. Bax, orada işlər necə gedir? Azərbaycandan fərqli olaraq model biznesi orada nə qədər inkişaf eləyib? Hansı səhnələrdə çıxış eləyirsiniz? Əslində orada modellik çox böyüyüb, çox inkişaf edib. Mən orada əslində kino çəkilişinə görə gitmişdim. O zaman 6 ildə orada yaşayıram. Orada mən dəvət aldım Ayşən bəydən. Orada Dostlar Mahalləsində əslində mən dəvət almışdım. Elə oldu ki, sonra mənim öz problemlərim çıxdığı üçün mən dəvəti geri qaytardım, gedə bilmədim, çəkilə bilmədim. Amma təzəliklə Allaha şükür olsun, 2017 gözəllik yarışmasında öz sənətlərimi vermişdim. Yəni, heç düşünmədim 6-cı yer, amma 6-cı yer tutdum, şükür Allaha. Yəni, 20 nəfərin içində 2-ci, 1-ci yerdə tuta bilərdim, amma gənə də özümdən fəxr edirəm ki, mən 6-cı yeri tutmuşam, şükürlər olsun. Alişanla dostluq münasibətinizdən danışdınız. Dəvət kimdən gəldi? Yəni ki, bu nə qədər çoxdan sizin Alişanla dostluğunuz var? Hocam, Alişanla mənim bir 3 illik dostluğum var. Dəvət öz rejissorundan gəldi. Öz rejissorundan gəldi və mən dəvəti birinci qəbul eləmişdim, yenə deyirəm. Sonra elə oldu ki, mənim öz problemlərim çıxdığı üçün dəvəti geri göndərəsi oldum. Geri çəkilə bilmədim. Orada olan modellərlə kimlə daha çox yaxınlıq eləyirsiniz, dostluq eləyirsiniz? Mənim ətrafımda heç kim yoxdur. Amma hazırda Türkiyədə, məsələn, Azərbaycandan Günay Musayeva var, Könül Əziz var modellərdən, fotomodel. Yəni, nə qədər həm yerli olaraq münasibətiniz var? Onlar kimdir, mən onları tanımam. Heç birini tanımırsınız, Günay Musayevanı tanımırsınız? Xeyr, mən onları tanımam. Eyni zamanda Azərbaycanda da bir sıra filmlərdə rol almışsınız da. İstəyərdim, biraz da bu haqda məlumat verəsiniz. Həyat sən nə qəribə, sən rol aldım. Oğlan evində rol almışdım, amma mən özüm yarım çıx qoydum gittimə. O çağırdılar, sonra gedib çəkilmədim. Belə. Təranə xan, bildiyim qədər bu Azərbaycana səfərinizin bir məqsədi var və bu haqda istəyərdim məlumat verəsiniz. Əlbəttə, səfər var. Azərbaycana bir məqsədim var. Gəlmişəm. Tural Əliyevlə inşallah bir dənə klip çəkmək istəyirik, amma klipin içində şeir olacaq, çox gözəl sözlər var, sevgiyə aid. Biz Tural Əliyevlə tanış olduq, sonra mən onu bəyəndiyim üçün şeirlərini istədim ki, gəlim onunla bir klip çəkim. Yəni bu sırf şeirdən ibarət klip olacaqdır, burada mahnı olmayacaq? Yox, burada mahnı olmayacaq, şeirin sözlərində gedən musiqi olacaq sadəcə. Nə gözəl ki, bizim bax bu cür modellərimiz, aktrisalarımız xaricdə yavaş-yavaş tanınır, düzdürmə? İndi Təranə Orucova da həmçinin. Biz istəyirik ki, bizimkilərin səsi hər yerdən gəlsin də. Və gəlməyinin, Azərbaycana gəlməyinin məqsədini də açıqlayır ki, klip çəkilişi olacaq və Turalla bərabər. Klipdə isə, yəni ifa yox, şeir səslənəcək. Fonda da musiqi olacaq. Həmin o şairin şeiri orada da çəkiləcək Təranə Orucova. Uğurlar diləyirik.